Həqiqətən deyirəm, bizim necə gözəl musiqimiz var. Milli musiqimiz həqiqətən də gözəldir, Könül. Sabahın xeyir olsun. Sabahın xeyir olsun, sabahınız xeyir olsun. Əziz Teleseyər izləyiciləri, hər birinizi xoş gördük. 18 sentyabr Milli Musiqi günündə. Hər birinizə xoş, gözəl gün və həftə arzulayırıq. Ümumiyyətlə, musiqi deyəndə təbii ki, keyfiyyətli musiqidən söhbət gedir, İskəndər, elə deyil. Həmişə arzum olub ki, tez-tez efirdə bunu qeyd edin. Nəinki Milli Musiqi günündə, ümumiyyətlə, hər gün deyim ki, qulağınız həmişə keyfiyyətli musiqini eşitsin. Bu çox önəmlidir. Çünki bugün, təbii ki, dahi bəstəkar Üzeyir Hacıbəyevin ad günü ilə bağlı yaranmış və hal-hazırda hər kəsə təqdim olunan çox gözəl bir bayramdır. Milli Musiqi günüdür. Amma əslində, Milli Musiqi günü uzun illər öncə də qeyri-rəsmi belə qeyd olunurdu. Dahi Niyazi o vaxtı konservatoriyanın önündə canlı orkestrla bərabər çox gözəl ifalar bəxş edirdi hər kəsə və bu, həqiqətən də çox gözəl bir gündür. Və bəli, təbii ki, bizim Milli Musiqi gününə həsr olunmuş çox maraqlı sujətlərimiz var. Bu həftə Üzeyir Hacıbəyli həftəsi elan olunub və ona görə də bizim Milli Musiqi teatrından çox maraqlı görüntülərimiz var. Eyni zamanda Üzeyir Hacıbəyevin ev muzeyindən görüntülərimiz var. Həm də çox maraqlı başqa sujətlərimiz də var, ənənəvi və yeni sujətlərimiz var. Bəli, onlardan birini mən deyim. Misal üçün, avia biletlərlə bağlı xüsusi bir sujətimiz olacaq. Avia biletləri ümumiyyətlə seçərkən və bu alınması prosesində hansı vacib qaydalar var ki, onlara riayət etməliyik, siz bunu eşidəcəksiniz. Eyni zamanda kredit kartlarından danışacaq. Kredit kartlarını əldə eləmək artıq bir qədər çətinləşib, onun şərtlərindən danışacaq. Digər maraqlı sujətlərimiz də var ki, biz onları mütləq sizə təqdim edəcəyik, hörmətli Teleseyər tamaşaçıları. Amma əgər biz təqdim sözündən başladıqsa, yenidən istəyərdim ki, sizinlə bərabər Milli Musiqi gününə keçək və bütün tamaşaçılarımızı təbrik edək. Təqvimdə yalnız xoş günlər olsun. Milli Musiqi günü dahi bəstəkar Üzeyir Hacıbəylinin doğum günü şərəfinə hər il sentyabrın 18-də qeyd olunur. Bu günün bayram edilməsi ənənəsinin əsasını maestro Niyazi qoyub. Bəstəkar, musiqişünas alim, dramaturg, pedagog və ictimai xadim, müasir Azərbaycan peşəkar musiqi sənətinin banisi Üzeyir Hacıbəyev 1985-ci ilin bu günü doğulub. Şuşa, Tiflis, Moskva və Sankt-Peterburqda təhsil almış Üzeyir Hacıbəyevin yazdığı Leyli və Məcnun əsəri ilə təkcə Azərbaycanda deyil, bütün müsəlman şərqində opera sənətinin əsası qoyulub. Şərqdə ilk operettanın yaranması da Üzeyir bəyin adı ilə bağlıdır. O olmasın, bu olsun. Arşın, Malalan musiqili komediyaları məşhurdur. Üzeyir yaradıcılığının zirvəsi Köroğlu operası sayılır. Müəllif bu əsərində klasik opera qaydaları əsasında bitkin ariyalar, kütləvi xor səhnələri yarada bilib. O, 300-dən çox xalq mahnısını toplayıb, nota salıb. Azərbaycan Xalq Cümhuriyyətinin, indi isə müstəqil Azərbaycanın dövlət himninin musiqisi Üzeyir bəyə məxsusdur. Bəstəkar, dirijor, pedagog, folklorşünas, ictimai xadim. Azərbaycan musiqisində Avropa stilində ilk operanın müəllifi Müslüm Maqamayev 1885-ci ildə doğulub. İlk iri həcimli musiqi əsəri 1916-cı ildə yazdığı Şah İsmail operasıdır. Yaradıcılıq irsinə Nərgiz operası, Azərbaycan çöllərində Dərviş, Şəlalə, Radio Marşı kimi simfonik əsərləri, Ceyranı, Turacı, Çeçen rəqsi oyun havaları daxildir. Ölülər 1905-ci ildə tamaşalarına musiqi bəstələyib. Cənubi Azərbaycanlı şair Məhəmməd Hüseyn Şəhriyar da bugün anadan olub. 7 yaşından Azərbaycanca, 9 yaşından farsça şeirlər yazıb. İlk şeir kitabı 1931-ci ildə Tehranda 3 böyük şair və alimin müqəddimələri ilə nəşr olunub. Heydər Babaya Salam poeması onu 20-ci əsr Azərbaycan poeziyasının nəhəngləri sırasına ucaldıb. Teatr və kino rejissoru, aktyor, eseri xalq artisti Adil İskəndərov rejissor kimi Polad Qartal tamaşası ilə debüt edib. Xanlar, Fərhad və Şirin, Aydın 1905-ci ildə Dumanlı Təbriz, Otello, Vaqif və digər tamaşalara quruluş verib. Axırıncı aşırım uzaq sahillərdə Romeo mənim qonşumdu, qanun naminə, arxadan vurulan zərbə, Dərviş, Parisi partladır filmlərində maraqlı obrazlar yaradıb. Əhməd Haradadı onun quruluş verdiyi yeganə filmdir.
Britaniyalı kinorejissör və operator Jack Cardiff operator kimi 70-dən çox film çəkib. Onların arasında Oğlaq işarəsi altında Vikinglər, Nildə ölüm, Afrika kraliçası, Dağıdıcı konağın, Anna Frank'ın gündəliyi, Rambo 2 filmləri var. Rejissör kimi çəkdiyi 15 ekran əsəri arasında ən məşhuru Oğullar və Sevgililər sayılır. Yaradıcılığı ərzində 2 dəfə Oscar alıb. Qara Nərgiz filminə görə Oscara layiq görülmüş Cardiff Hollywood tarixinə operator kimi bu mükafatı qazanmış ilk sənətkar olaraq düşüb. Mərkəz hücumçusu mövqeyində çıxış etmiş Braziliyalı futbolçu. Bəzi mütəxəssislərin fikrincə tarixin ən yaxşı futbolçularından biri Ronaldo 3 dəfə FIFA versiyasına görə dünyada ilin oyuncusu və 2 dəfə Ballon d'Or'un qalibi olub. Braziliya milli komandasının Pelé'dən sonra ikinci ən çox qol vuran futbolçusudur. 1998-ci il Dünya Kubokundakı oyunu və komandasını finala çıxardığına görə Dünya Kubokunun ən dəyərli oyuncusu seçilib. Yarışın qızıl topuna layiq görülüb. FIFA Dünya Kubokları bombardirləri siyahısında 1998-ci ildən 2014-cü ilə qədər zirvənin sahibi olub. Artıq yeni retro dalğa gəlir və bu təbii ki, bürclərə də retro dalğa İskəndər və bu bürclərə də öz təsirini göstərir. Artıq mən tuta bilmirəm Venera, Merkuri hansı təsir edir? Ümumiyyətlə bu barədə məncə Təranə daha yaxşı məlumatlıdır. 100%. Əslində Təranə bizimlə bərabər olsaydı deyəcəydi ki, bax sən bu vaxtda doğulmusansa, sənin indi hal-hazırda əhvoriyyən bu ola bilər və s. Bu saatlarda daha agresivsən, bu saatlarda daha yumşaq. Təranə onu deyə bilər. Mən isə könül bir marağı faktı sizə çatdırmaq istəyirəm, hörmətli telesəhər tamaşaçıları. Astroloqlar qeyd edib ki, ümumiyyətlə, musiqi ilə məşğul olan və ən yaxşı musiqi duyumu olan bürclərin siyahısı var. 5 bürcdür. Əslində, bugün səni bir az kədərləndirəcəm. Mən yoxam o siyahı. Çünki bu siyahıda yoxsan. Amma burada xərçəng bürcü var. Mənim bürcüm var, tərəzi bürcü var, qız bürcü var. Təbii ki, elə bir sonur Zeyrə Həcibəyevun doğum günü də qız bürcünə təsadüf edir. Balıq bürcü var və Əkizlər bürcü. Sizi təbrik edirəm, siz ən yaxşı musiqi şunas belə ola bilərsiniz. Çünki sizin bürcünüz buna imkan verir. Digər bürclər isə qətiyyən içimən daxil olmaqla qətiyyən üzülməyin. Görək bugün, ümumiyyətlə bu həftə musiqi, kitab və ümumiyyətlə incəsənəti sevən bürcləri nə gözləyir? Qoç Səhətiniz hər şeydən önəmlidir. İdmanla məşğul olun, meditasiya edin, gəzintiyə çıxın. Əhvalınıza mənfi təsir göstərə biləcək məqamlardan qaçmağa çalışın. Buğa, köhnə dostluqları bərpa etmək üçün münasib zamanda fəal olun. Unutmayın ki, bütün uğurlu tədbirlərin arxasında ağır zəhmət, nizam və intizam dayanır. Əkizlər, aldığınız təklifləri yüz ölçüb bir biçin. Şübhəli işlərə qol qoymayın, bədxərclik etməyin. Maliyyə problemlərinizi aradan qaldırmaq üçün qənaət vacibdir. Xərçəng, yaxın yerlərə səfər üçün uğurlu gündür. Ulduzlar vacib işləri günün ikinci yarısına saxlamağı tövsiyə edirlər. Eksperimentlər üçün münasib zaman deyil. Şir, vacib layihələri tamamlamaq imkanı qazanacaqsınız. Axşama doğru enerjiniz yüksələcək. Alınmayan işlərinizin üzərində çox dayanmayın. Qız, Gərgin və məhsullar gündür. Gözlənilməz problemlərlə üzləşə bilərsiniz. Lakin bütün çətinliklər qısa müddət ərzində aradan qalxacaq. Tərəzi, sizi sakit və hüzur dolu bir gün gözləyir. Təklikdə işləməyə çalışın, məzmunsuz söhbətlərə vaxt sərf etməyin. Axşam saatlarında gəzintiyə çıxın. Əqrəb, işiniz darıxdırıcı görünə bilər. Ona rəng qatmaq öz əlinizdədir. Yaradıcı potensialınızdan faydalanın. Kreativ ideyalarınızı gerçəkləşdirmək üçün səylər göstərin. Oxatan, qətiyyət və peşəkarlıq nümayiş etdirsəz, planlarınız rahat gerçəkləşəcək. Vacib prosesləri nəzarətdə saxlayın, səhv addımlardan yalnız bu yolla qaça bilərsiniz. Oğlaq, orqanizmin tələblərini qulaq ardına vurmayın, gərginlik səhhətinizə mənfi təsir edə bilər. Günü özünüzə və istirahat təsir edin. Dolça, həll etməli olduğunuz məsələlər barədə daha çox məlumat toplayın. Tələsik qərarlar verməyin, öz gücünüzə inanın, bacarıqlarınıza güvənin. Balıqlar, məqsədlərinizə doğru cəsarət irəliyin. Yaxınlarınızın dəstəyi istənilən çətin vəziyyətdən çıxmağa kömək olacaq. Maraqlı məsləhətlərdən anında faydalanın.
Düzdür, ilk kredit kartları 1958-ci ildə Amerika Birləşmiş Ştatlarında təqdim olunub və o vaxtı o kartlarda müəyyən bir limit yox idi. Nə qədər istəsən o kartı istifadə edə bilərdin, lakin sonra onu ödəmək lazım idi da, yəni o pulu. Bəli, ümumiyyətlə gündəlik alış-verişimizdə ən çox istifadə etdiyimiz artıq kredit kartlarıdır. Kredit kartlarını əvvəl daha sadə formada əldə etmək olurdu. Yadımda da mən tələbə vaxtı kredit kartını əldə edəndə o qədər sadə şəkildə əldə etmişdim ki, heç yerdə işləmirdim, heç bir gəlir yerim yox idi. Amma artıq bu kredit kartlarını əldə etmək əvvəlkindən daha çətindir. Şərtlər bir qədər sərtləşib. Əslində bir növ məncə pis qərar deyil. Mən açığı sizə deyim ki, mənim ətrafımda da elə insanlar var, hörmətli televiziya tamaşaçıları. Adətən onlar var elə insanlar, kredit xəstəsidir. Və yəni, limitlərini bilmirlər. Yəni, bilirsiniz necədir? Bir kredit kartı var, sonra bir dənə də götürür və bir borcdan obisi borcu açılır və s. Kredit kartlarını istifadə edərkən, ümumiyyətlə, elə eləmək lazımdır ki, maksimal dərəcədə o xərcləri azaltmaq. Yəni, sənə lazım olan bir anda onu istifadə edəsən. Yoxsa bəziləri iri alış-veriş mərkəzlərinə gedir və tez-tez ümumiyyətlə onu istifadə edir və borc, borcun üstünə yığılır. Hətta mən bir tanışım var, yanacaq belə kredit kartı vasitəsilə doldururdu. Halbuki pulu var, ha. Yəni necə deyirlər, pulu qovurdu. Yəni belə bir məsələlər var ki, onlara diqqət yetirmək lazımdır və kredit kartlarında ümumiyyətlə müəyyən bir dəyişikliklər ola bilər ki, vaxt sərtləşdirmə gözlənilir. Siz onu alarkən əsas odur ki, kredit kartlarınız, debit kartlarınız da səhv düşməsin. Bu ilin ikinci rübündə kredit kartları üzrə kredit standartlarında sərtləşmələr müşahidə edilib. Məlumata görə banklar cari ilin üçüncü rübündə eyni vəziyyətin davam edəcəyini proqnozlaşdırırlar. Bəs kredit qaydalarının sərtləşdirilməsinin əsas səbəbləri hansılardır? Ekspertlər bunu bir neçə amillə əsaslandırırlar. Mənim X, Y, Z banklarımda deyək ki, plastik kartlarım var və müəyyən dərəcədə bir kartdan istifadə eləmişəm. Və mən bu kartın ödənişini öz əmək haqqımdan və yaxud da gəlirlərimdən deyil, digər bankdan götürdüyüm kart vasitəsilə ödəyirəmsə, borcu borcla bağlayıram. Ümumiyyətlə, sərtləşdirmə deyəndə biz nəyi nəzərdə tuturuq? Əlbəttə ki, məhsul şərtlərində müəyyən dəyişikliklər, indiyə qədər güzəşt olunan şərtlərin müəyyən dərəcədə məhdudlaşdırılması, müəyyən dərəcədə sıxışdırılması, məsəl üçün faiz dərəcələrinin dəyişdirilməsi, staj tələbinin artırılması və yaxud da azaldılması. İqtisadçı Eldəniz Əmirovun sözlərinə görə sözü gedən kartların bu qədər əl çatan olması problemli kreditlərin artmasına da səbəb olur. Çünki bir çox halda istehlakçılar kredit borclarını qaytarmaqda çətinlik çəkirlər. Ümumi ölkənin kredit portfelində istehlak kreditlərinin həcmi kifayət qədər böyükdür və istehlak kreditlərinin həcminin artmasına imkan yaradan amillərdən biri də məhz kredit kartlarının sözün həqiqi mənasında kifayət qədər aşağı şərtlərlə insanlara belə deyək də paylanılmasıdır. Kredit kartlarının bu qədər əl çatan olmasının sonlandırılması və şərtlərin bir qədər sərtləşdirilməsinə düşünürəm ki, ehtiyac vardır. Əksəriyyət kredit kartları səbəbindən xeyli borclanır. Mütəxəssislər belə problemlə qarşılaşmamaq üçün kredit kartlarına ehtiyaclarının olub-olmamasını müəyyənləşdirməyi və ondan təyinatı üzrə istifadə etməyi tövsiyə edirlər. Salatın Pirmuradova, Emin Tağıyev, Telisər. Bəli, hörmətli Telisər tamaşaçıları, elə Liverpooldan biz keçək Saray Körpüsünə, çünki sarayda da mövcud bir problemlər var ki, onları mütləq müzakirə etməliyik. Bəli, Saray Körpüsündə əslində biz keçən dəfə də qeyd eləmişdik. Orada körpünün vəziyyəti heç də yaxşı halda deyil və o körpüdən hər gün istifadə edən insanlar haqlı olaraq öz etirazlarını bildirirlər və biz əməkdaşlarımız da artıq yenidən o əraziyə yollanıblar körpünün son vəziyyətini öyrənmək üçün. Və bu körpüdür, hörmətli Çiləsəhər tamaşaçıları. Biri var ki, bu yol olsun, yolda biraz sıxıntılar olsun. Körpü isə həm də bir təhlükə daşıyır ki, orada hər hansısa bir problem yaranarsa, bu insan ölümünə də gətirib çıxara bilər. Ona görə də gəlin baxaq görək Saray Körpüsündə hal-hazırda mövcud vəziyyət nə yerdədir və sakinlərin haqlı etirazlarını eşidək. Elə neçə vaxt deyirlər ki, düzələcək, hələ ki bir
irəliləyiş yoxdur. Hər gündə axşamlar işləyirlər, gündüzlərdə bilənsi vəziyyət yaranır, məktəbə uşağı aparıb gətirməkdə problem yaradır. Burada çox acınacaqlı bir vəziyyətdir. Burada hər gün avariya olur. Burada uşaqların maşından əlinə uşaqlar keçə bilmir, svetofor işləmir. Yəni çox çətinlik çəkirik. Yol üzərində yaranan bu cür çatlar və çökəkliklər, yaranan təhlükəli vəziyyət. Söhbət Sumqayıt şəhərinin Saray qəsəbəsi ilə birləşdirən körpüdən gedir. Körpünün aylardır qəzalı vəziyyətdə olması ilə bağlı məsələ zaman-zaman gündəmə gətirilir. Məsələnin aktuallığı diqqətə çatdırılır. Lakin hələ ki əməlli addım yoxdur. Qarşıda gördüyünüz yarımçıq qalmış qaz səddi də yolun gediş-gəlişinə maneə törədir. Körpünün alt hissəsinə baxış keçirərkən məlum oldu ki, vəziyyət olduqca təhlükəlidir. Məsələ ilə bağlı Sumqayıt şəhər icra hakimiyyətindən bildirildi ki, körpünün vəziyyəti nəzarətdə saxlanılır. Körpüdəki təhlükəli vəziyyətin aradan qaldırılması üçün aidiyyatı qurumlarla hal-hazırda müzakirələr aparılır. Eyni zamanda ictimai təhlükəsizliyin qorunması və körpünün dayanıqlığının təmin edilməsi üçün bu prosesə xüsusi diqqət yetirilir. Hazırda proseslər nəzarət altındadır və işlər mərhələli şəkildə həyata keçiriləcək. Rəyini soruşduğumuz mütəxəssislər də uzun müddətdir ki, istismar edilən körpünün monitorinq aparılmasını zəruri hesab edirlər. Körpünün əsas belə deyək aşırımları da daxil olmaqla üç səthi və belə deyək körpünün metal konstruksiya hissəsi də davam olaraq yoxlanmalıdır. Yəni bu yoxlamalar iki halda həyata keçirilir: dinamik və statik testlər. Dinamik və statik testlər həyata keçirildikdən sonra, yəni nəticələrinə uyğun olaraq körpünün istismar müddətinin bitdiyi və yaxud da daha neçə il sonra istismara yararlı olduğu təyin olunur. Qeyd edək ki, Saray körpüsü paytaxt istiqamətindən Sumqayıta və Abşeronun bir çox kəndinə gedən əsas yollardan biri üzərindən keçdiyindən olduqca strateji əhəmiyyətə malikdir. Səhəri izləyirsiniz, əziz tamaşaçılar, yeni oyananlar, hər birinizin sabahı xeyirli, gününüz uğurlu olsun. Mən Könül və həmkarım İskəndər sizinləyik. Mədəniyyət xəbərlərindən danışmaq istəyirik. Bilirik ki, deməli, qədim qapılar bərpa olunmağa başlayır. Ən çox da bu qədim malikanələr var, onların giriş qapıları taxta qapılardır. Onlar artıq restorasiyaya getməlidirlər. Təbii ki, onların belə deyək, orijinallığı pozulmadan hamısı bərpa olunacaq bu yaxın müddətdə. Artıq kütləvi şəkildə onların bərpasına başlanılır. Elə bu yaxın müddətdə sən dedin, Könül, mən bir məlumatı oxudum əslində. Harry Potter haqqında serial çəkilir. Bəli, və HBO telekanalında yayımlanacaq bu serial və bir sıra artıq etirazlarla rastlaşıb, məncə də əslində. Çünki bax, bu anons verilən kimi dərhal hər kəs qeyd etməyə başladı ki, yox, biz Harry Potter-ı məsələ kitabda və filmdəki olduğu qəhrəman əsasında görmək istəyirik. Çünki ssenaridə müəyyən bir dəyişikliklər var və artıq Harry Potter, Hermiona obrazlarına bir aktorlar tapıblar. 9-11 arasında yaşda olan belə deyək də gəncləri seçirdilər və artıq seçimlər başa çatıb və deyirlər ki, bu yaxınlarda çıxacaq. Baxdım nə vaxt? 2026-cı ildə. Məncə buna ehtiyac yox idi. Məncə də yox idi. Çünki Harry Potter elə bir mənə görə bir filmdir ki və kitablar seriyasıdır ki. Onun təkrarı yoxdur. Bəli, onları izləyib zövq ala bilərəm. Başqa heç bir əlavə olmadan. Nə düşünürsən? Mən də səndən razıyam, amma görək dünyada və ölkəmizdə ən maraqlı mədəniyyət xəbərləri hansılardır? Koha dünyanın ilk və ən böyük açıq inteqrasiya olunan kitabxana avtomatlaşdırma proqramıdır. Azərbaycanda bir ildən çoxdur ki, bu proqram tətbiq olunmağa başlayıb. Dövrün tələbi isə prosesin daha da sürətlənməsini zəruri edir. Proqramlardan fərqliliyi özündə bir çox xüsusiyyətləri xarakteriz edir ki, bunlardan biri də ölkə kitabxanaları arasında inteqrasiyanı tam təmin etmiş olacaq. Məsələn, bir oxucu üçün onun məkan olaraq heç bir fərqi olmadan istənilən kitabxananın imkanlarından, oxu zalından rahat istifadə etmək imkanı qazandırır ki, və nəinki bu ölkə kitabxanaları arasında, hətta gələcəkdə nəzərdə tutulur ki, dünyanın bir çox aparıcı, öndə gedən kitabxanaları ilə belə inteqrasiya problemlərimizi həll etmiş olacaq.
Milli Kitabxanada avtomatlaşdırılmış kitabxana idarə etmə sisteminin tətbiqi ilə əlaqədar onlayn treyning keçirilib. 5 gün davam edəcək treyningə Mədəniyyət Nazirliyinin tabeliyində olan kitabxanalar qoşulublar. Dünyanın 72 ölkəsində artıq fəaliyyət göstərir. Biz artıq 73-cü ölkəyik ki, bu proqrama qoşulmuşuq. Azərbaycan gələcəkdə bu sayda siyahıda adı olan istənilən kitabxana ilə oxucu mübadiləsi, kitab mübadiləsi və bir çox inteqrasiyaları həyata keçirmiş olacaqdır. Bununla da Azərbaycan oxucusu Dünya Kitabxanasından sərbəst şəkildə istifadə edə biləcək. Həmçinin siyahıda olan 72 ölkənin hər hansı biri ilə memorandum olacağı təqdirdə o ölkənin oxucusu da Azərbaycan kitabxanalarından istənilən əlyazmanı, kitabları elektron formada əldə edə biləcəklər. İncəsənət ictimaiyyətinin çoxdan arzuladığı sərgi bu dəfə London Milli Qalereyasında gerçəkləşib. Niderlandlı post-impressionist rəssam Van Gogh'un Günəbaxanlar adlı iki əsəri beşik tablosu ilə birgə ilk dəfə triptik şəklində təqdim olunub. İlk dəfədir Van Gogh'un tabloları bir məkana toplanır. Bu, inanılmaz bir hadisədir. Rəssamın Günəbaxanlar və Arıl Xəstəxanasının həyətə əsərlərini görmək üçün gözəl bir fürsətdir. Tablolar bu vaxta dək Filadelfiya Muzeyinin divarlarını tərk etməyib. İndi isə onlar London Milli Qalereyasındadır. Ekspozisiyada nümayiş olunan 60-dan çox əsər Van Gogh'un son 2 ildəki yaradıcılıq dövrünü əhatə edir. Rəssam məhz səhhətində baş qaldıran psixi pozğunluğu ilə mübarizə aparıb. Sənətşünaslar sərgini 100 ilin möhtəşəm hadisəsi kimi dəyərləndirirlər. Tablolar Van Gogh'un ruhi sarsıntılarını, gerçəkliyə olan baxışını bütün çılpaqlığı ilə əks etdirir. Sərgidə Rona şəhərinin Ulduzlu Gecəsi və Arıl İctimai Bağı əsərlərinin orijinalı ilə də tanış olmaq imkanı var. Sərgi yanvarın 19-una dək açıq olacaq. Hörmətli səyahət sevənlər, bilirəm ki, bu xəbər sizin üzünüzü güldürəcək. Çünki adətən harasa səyahət edəndə bizim ən böyük problemimiz elə aviabiletlərdir. Nəyə görə? Çünki elə olur ki, biz tarixi dəyişmək istəyirik və ya müəyyən səbəblərə görə uçuşa çata bilmirik deyə biletləri qaytarmaq istəyirik. Və bu işdə artıq könül yeni bir xəbərimiz var ki, məncə gülümsəyərək təqdim etmək olar. Bəli, çox elə hallarla rastlaşmışıq ki, bileti qaytarmaq məcburiyyətində qalırıq. Amma bu heç də sərf eləmir, İskəndər. Yəqin ki, razılaşarsan. Razıyam. Çünki o biletin cərməsini ödəmək artıq yeni bilet almaq puluna gətirib çıxardır. Amma artıq bu şərtlər daha da yumşalıb və siz biletləri qaytararkən və yaxud da yenisi ilə dəyişərkən daha sadə şərtlərlə bunu eləyə bilərsiniz. Gəlin bu sevindirici xəbərimizi izləyək. Aviabiletlərin qaytarılması və dəyişdirilməsi şərtləri yumuşaldılıb belə ki, əvvəllər bəzi biletlərin qaytarılması mümkün deyildi. Bundan başqa, hər iki halda biletin dəyərinin 75% məbləğində cərimə tətbiq edilirdi. Artıq çətinliklər nəzərə alınıb və qaydalara yeniliklər əlavə olunub. Yeni qaydalar aviabiletlərin qaytarılması və dəyişdirilməsi zamanı şərtlərin yumuşaldılmasını, prosedurların sadələşdirilməsini və cərimələrin azaldılmasını nəzərdə tutur. Məsələn, ekonom klasik sinifi üzrə biletlərin qaytarılması zamanı cərimə artıq bilet qiymətinin 75% deyil, bir uçuş seqmenti üzrə 75 avro təşkil eləyir. Bəzi tariflərdə artıq uçuşdan sonra belə bileti cərimə ilə dəyişmək və ya qaytarmaq mümkün olub. Dəyişikliklər sərnişinlərin rahatlığının təmin edilməsi və məmnuniyyətinin artırılmasına yönəlib. Artıq çox satılan ekonom sinifinin klasik biletlərinin dəyərinin asılı olmayaraq cərimə ödəməklə geri qaytarmaq mümkündür. Eyni zamanda bu sinifə aid biletləri alandan sonra 3 saat ərzində cəriməsiz qaytarmaq və dəyişdirmək olar. Biznes klas və plus tarifli siniflərdə isə daha çox saatlarda qaytarılması və dəyişdirilməsi pulsuz olaraq mümkündür. Uçuşdan sonra qaytarılması mümkündür bir ekonom sinif biletlərin. Burada isə təbii ki, cərimə ödəməklə, cərimələr başlayır 40 avrodan 60 avroya qədər dəyişilir və biznes klas tariflərində isə 60 avrodan 200 avroya qədər cərimələr klaslara görə dəyişilir.
Azal həmçinin bəzi biletlərin uçuşdan sonra qaytarılmasına və dəyişdirilməsinə də imkan yaradıb. Yəni, hər hansı bir səbəbdən uçuşa çata bilməyən turistlər biletləri başqa tarixə dəyişdirə bilərlər. Nilufər Səlim, Emin Tağıyev, Teleseher. Bütün tələbə adını qazanan abituriyentləri səmimi qəlbdən təbrik etmək istəyirik. Amma bəzi tələbələr adətən ümumiyyətlə təhsilini ölkədə yox, xaricdə davam etmək istəyir və bu anda belə bir seçim qarşısına durur. Avropa yoxsa Asiya? Əslində, mən də analiz etmişdim. Vaxtı ilə mənim də planım var idi ki, mən Avropada təhsil alım. Sonra düşündüm ki, yox, Asiyada təhsil alım. Sonra düşündüm ki, yox, elə Azərbaycanda təhsilimi alsam kifayətdir. Amma nəyə görə adətən biz bax bu müqayisəni edirik, könül, onu qeyd edim. Çünki son zamanlar Asiya aktual bir mövzu olsa da, hələ də tələbələr biraz haradasa tərəddüd edirlər seçimində. Mənə elə gəlir ki, bu tərəddüdün əsas səbəbi Asiya ölkələri haqqında çox informativ məlumatların olmamağıdır. Həm də, belə deyim də, İskəndər, Avropanın adı var axı, yəni bəli. Avropada təhsil alıram. Həm də gəzib görməli yerlər daha çoxdur, məşhur yerlər daha çoxdur. Amma Asiya universitetləri, yəni statistikaya görə, təhsil sisteminə görə heç də geridə qalmır. Bəli, çox keyfiyyətli bir sistemi var onların. Və mənə elə gəlir ki, Asiya ölkələri bir qədər uzaq olduğuna görə, onların mədəniyyəti, danışıqları bizə uzaq gəlir və fikirləşir, bəzi tələbələr düşünə bilər ki, bəlkə adaptasiya məsələlərində çətinlik çəkə bilərlər. Təbii ki, Asiya deyəndə ümumiyyətlə hansı ölkələr daha çox mənə görə yadımıza düşür, yəni harda təhsil almaq istəyərdik? Bu Cənubi Koreyadır, Yaponiyadır, Çindir. Yəni o ərazilərdə daha çox bizim tələbələrimiz oxumaq istəyərdi. Lakin, bax, sən düzgün qeyd etdin, ən böyük problem elə dil problemidir, hörmətli Teleseher tamaşaçıları və mədəniyyət problemidir. Çünki, baxmayın, yəni, biraz ingilis dilinə daha çox meyilliyik, nəinki Çin dilinə, Yapon dilinə və ya Koreya dilinə. Amma mən də onun tərəfdarıyam ki, hər də oxuyursan, oxu əsas olur ki, işivin peşəkarı ol. Və növbəti sujətimiz məhz çox maraqlı bir sujətdir əslində. Avropada ümumiyyətlə təhsilə, Avropaya təhsilə yollanan bütün tələbələr adətən uğur qazanır o öz yerində. Lakin Asiya hələ də tərəddüd içindədir. Və bir məsələ də var, xaricdə təhsil alan tələbələr xüsusi diqqət etməlidirlər ki, orada təhsil aldığı zaman onların diplomları ölkəmizdə tanınır, yoxsa yox. Təbii ki, bəzi tələbələr orada yaşamağa üstünlük versələr də, bəziləri məhz ölkəmizə qayıdıb öz fəaliyyətini davam elətdirmək istəyirlər. Bəs görəsən, ekspertlər necə hesab edirlər? Ümumiyyətlə, tələbələrin çoxu nəyə görə Avropa ölkələrinə üstünlük verirlər və diplomların tanınması məsələsində nələrə fikir vermək lazımdır? Xaricdə təhsil almaq istəyənlərin sayı hər il artır. Kimisi bakalavr, kimisi də magistraturanı ölkədən kənarda oxumağa üstünlük verir. Lakin hər kəsi düşündürən bir məqam var. O da oxuyub qutardıqdan sonra həmin universitetlərin diplomlarının ölkəmizdə tanınıb-tanınmamasıdır. Geri qayıtdıqdan sonra diplomlarının tanınması prosesində problem yaşamamaları üçün bu məqamlar hansılardır? İlk öncə, gənclərimizin seçdikləri ixtisasların Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarları ilə təsdiq edilmiş bakalavriyyat və magistratura səviyyələri üzrə təsnifatlarda yer alması. İkincisi, seçdikləri ali təhsil müəssisələrinin fəaliyyət göstərdiyi ölkədə yerli keyfiyyət təminatı qurumu tərəfindən akreditasiyadan və lisenziyadan keçməsi. Digər bir məqam isə gənclərimizin təhsil aldığı müddətdə normativ tədris müddətində təhsil aldıqları ölkənin ərazisində olmasıdır. Bugün Avropa ilə müqayisədə isə Asiya universitetlərinə müraciət edənlərin sayı azlıq təşkil edir. Bunun da öz səbəbləri var. Bu region haqqda məlumat az olduğu üçün qəbul şərtləri bir növ tələbələri çəkindirir. Əslində, bir növ Asiya regionu bizə uzaq gəldiyi üçün və orada təhsil əsasən fərqli dildə olduğu üçün biz buradakı ölkələri seçmirik. Lakin qeyd etmək istəyirəm ki, bu regionda da mütləq ki, ingilis dilində təhsil almaq mümkündür. Asiyaya müraciət edən tələbələrimiz tam təqaüdlü şəkildə təhsillərini davam etdirə bilərlər. Məsələn, hökumətlərarası təqaüd proqramına müraciət edərək Çin və Malayziya üçün. Ekspertlər Asiya ölkələrindəki təhsilin keyfiyyətini yüksək qiymətləndirirlər. Seçim zamanı hüquq və texniki sahələri üstünlük verməyi tövsiyə edirlər. Bununla yanaşı vətəndaşlardan müraciət etdikləri universitetlərin diplomlarının Azərbaycanda tanınıb-tanınmamasına xüsusi diqqət yetirmələri məsləhət görülür. Çünki
Əks halda həm çəkdikləri xərc, həm də əziyyətləri boşa gedə bilər. Ələkbər Salih, Sədrəddin Mirzəyev, Ramil Qoca, Teləsər. Atestata apostil verilməsi xidməti ilə bağlı 5 saylı Bakı Asan Xidmət Mərkəzində müraciət edilə bilər. Sənəd Naxçıvan Muxtar Respublikası ərazisində fəaliyyət göstərən təhsil müəssisəsi tərəfindən verilmiş olarsa, xidmətlə bağlı Naxçıvan Regional Asan Xidmət Mərkəzində müraciət edilməlidir. Sənədinə apostil verilən şəxsin özü və ya etibarnamə əsasının nümayəndəsi müraciət edə bilər. Etibarnamə onlayn qayda təsdiq edilibsə, onun sürəti təqdim edilir, yaxud başqa ölkədən əldə edilibsə, etibarnamə müvafiq qayda rəsmiləşmiş olmalı və notariat qaydasında təsdiq və Azərbaycan dilinə tərcümə edilmiş şəkildə təqdim edilməlidir. Həmçinin qohumluq əlaqəsini təsdiq edən sənədlə yaxın qohumlar, yəni ata, ana, bacı, qardaş, övlad, nənə, baba, nəvə, ər, arvad müraciət edə bilər. Müraciət zamanı şəxsiyyət vəsiqəsi və diplom təqdim edilir. Dövlət rüsumu 10 manat təşkil edir. Sənədlərin təsdiqi 5 iş günü müddətində həyata keçirilir. Sənədlərin sayı 10-dan artıq olduğu təqdirdə baxılma müddəti əlavə 5 iş günü müddətinə dək artırıla bilər. Bəli, hörmətli Teləsəhər tamaşaçıları, bir də hər birinizi Milli Musiqi Günü münasibəti ilə təbrik edirik. Bilirsiniz ki, bugün məsələ bu tarix Zeyir Hacıbəyevin ad günü ilə bağlıdır və düşünürəm ki, oxu rubrikasında bugün mütləq biz bu mövzuya həsr etməliyik. Bəli, əziz kitabsevərlər, həm kitabsevərlər, həm də musiqi sevərlər, bu rubrikamız sizin üçündür. Üzeyir Hacıbəyov təkcə dahi musiqiçi deyildi, eyni zamanda dramaturq, publisist idi və bugünkü rubrikamızda onun yaradıcılığına, onun əsərlərinə həsr olunub. Üzeyir Hacıbəyovun doğum günü münasibəti ilə ümumiyyətlə çox gözəl tədbirlər keçirilir, çox gözəl mədəniyyət tədbirləri var, amma eyni zamanda qeyd etdiyimiz kimi bu rubrikamızda ona həsr olunub. Görək, hansı əsərlərdən söhbət gedir. Üzeyir Hacıbəyli seçilmiş əsərləri. Bu kitabda Azərbaycanın dahi oğlu, tanınmış bəstəkar Üzeyir Hacıbəylinin bir çox məqalələri, satiraları, açıq məktubları, oçerkləri yer alıb. Bu kitabı oxumaqla biz Üzeyir Hacıbəylinin təkcə musiqiçi yox, həm də ədəbiyyatçı və necə bir qələm sahibi olduğu ilə tanış olacaq. Və burada çox maraqlı bir cümlə var. İstəyirdim o cümləni sizinlə bölüşüm. Bəşəriyyət tarixində elə şəxslər var ki, onlar özləri üçün anadan olmayıblar. Bəlkə bütün xalqa və hətta ümumi insaniyyətə xeyir gətirmək və tərəqqisinə səbəb olmaq üçün yaranıblar. Bu cür adamlar nəinki sağlığında, bəlkə öləndən sonra da cəmaata mənfəət verirlər. Bu sözlər Üzeyir Hacıbəyliyə aiddir, amma biz bugün bu sözləri həm də elə Üzeyir Hacıbəylinin özünə aid edirik və 18 sentyabr hər il Azərbaycanda Milli Musiqi Günü kimi qeyd olunur. Biz bu kitabı oxumaqla Üzeyir Hacıbəylini yenidən kəşf edəcəyik. Bəli, hörmətli Teləsəhər tamaşaçıları, sabahınız xeyir olsun. Biraz öncə də qeyd etdik ki, bugün ölkəmizdə əslində çox önəmli bir tarixdir. Mənə görə Milli Musiqi Günü münasibəti ilə bütün tamaşaçılarımızı bir də təbrik etmək istəyərdik və qeyd edək ki, bax, Milli Musiqi Günü münasibəti ilə çox gözəl bir tədbirlər keçirilir. Elə teatrlarımızda da, Akademik Dram Teatrda, daha doğrusu Milli Musiqi Dram Teatrında Üzeyir Hacıbəyli həftəsi keçirilir ki, siz gedib orada müxtəlif tamaşaları izləyə bilərsiniz. Bəli, əziz musiqi və teatr sevərlər, Akademik Musiqili Teatra sizi dəvət edirik. Bu şansı qaçırmayın, çünki Üzeyir Hacıbəyovun çox məşhur əsərləri nümayiş olunacaq bu həftə ərzində. O olmasın, bu olsun. Ən məşhur əsərlərindən biridir. Aşım Malalan və adını çəkmədiyimiz nə qədər əsər. Eyni zamanda bir əsər də var ki, hansı ki, bunu axırda qeyd edəcəm. Olmuşsan yəqin ki, musiqi teatrda? Hansı tamaşalarda? Yox, Arşın Malalanda olmuşam. Məncə bəyənmişsən. Çox bəyənmişəm. Və ümumiyyətlə, teatrda o qədər hər şey harmonikdir ki, sən gedirsən, əyləşirsən, birinci hissəni izləyirsən, sonra antrakt olur, düşürsən aşağı, çay içirsən, biraz istirahat edirsən, təbii ki, və sonra ikinci hissəyə keçirsən. Teatrı məni sevdirən
Birincisi, mənə ən çox orada xoşuma gələn məsələ odur ki, o ab-havadır. İkinci, aktor oyunu. Aktor oyunu çox mükəmməl olur teatrlarda. Mən çox bəyənirəm. Xüsusilə də Azərbaycan aktorlarını. Yalan nə deyim? Və bir tamaşa var ki, hansısa ki, o tamaşanın da yubileyi bu həftə qeyd olunacaq. Və o tamaşa o qədər populyardır ki, 90 dəfədən artıq... 90 dəfə? Bəli, 90 dəfədən artıq nümayiş olunub. Hansı tamaşadır? Sujetimizdə izləyəcəksiniz. Akademik Milli Musiqili Teatrı bugündən qapılarını tamaşaçıların üzünə açır. Teatrda mövsüm Üzeyir Hacıbəyli həftəsi ilə başlayır. Belə ki, Milli Musiqi günündə bu mədəniyyət ocağı dahi bəstəkar Üzeyir Hacıbəylinin O Olmasın, Bu Olsunuyla tamaşaçıların görüşünə qayıdır. Tamaşanın quruluşçu rejissoru xalq artisti Cənnət Səlimovadır. Без Узир Бека, без его музыки обойтись невозможно. Üzeyir Hacıbəylinin musiqisi olmadan olmur. Onun bəstələri elədir ki, xalqın mənəvi ruhunu oxşuyur. Və musiqilər vasitəsilə demək olur ki, bu xalqı əzmək olmaz. Üzeyir Hacıbəyli elə bir bəstəkar olub ki, onun saysız tələbələri olub və onların hər birinə diqqət və qayğı eləyən aşıq. Üzeyir Hacıbəyli həftəsi teatrda bugündən başlayaraq 4 gün davam edəcək. Layihə çərçivəsində O Olmasın, Bu Olsun, Leyli və Məcnun, Ər və Arvad, Arşın Malalan tamaşaları teatr sevərlərə təqdim olunacaq. Artıq tamaşada rol alan aktyorlar da son məşqlərini edir. Mən nə qədər, nə qədər qoca olsam, da dəyərəm min cavana, çörəyi yemərəm mən yavana, yaxşı demərəm mən. Üzeyir Hacıbəylinin Olmasın Bu Olsun komediyasını biz festival çərçivəsində təqdim eləyəcəyik, həm də tamaşamızın 100-cü tamaşa yubileyini qeyd eləyəcəyik. Hər dəfə səhnəyə çıxanda biz böyük məsuliyyət hissi daşıyırıq. Xüsusilə Üzeyir bəy kimi dahi sənətkarların əsərini yaşatmaq əgər bizə həvalə olunubsa, bu çox böyük məsuliyyətdir, çox böyük sevgidir. Həmçinin festival çərçivəsində sentyabrın 20-si Ər və Arvad əsərinin yubiley tamaşası da səhnəyə qoyulacaq. Tamaşa 90-cı dəfə izləyicilərə təqdim olunur. Məişət mövzusunda olan bir tamaşadır. Bu tamaşanı 2011-ci ildə mərhum deməli rejissorumuz, quruluşçu rejissor Yusif Əkbərov ərsəyə gətirib. Tamaşaçılardan xahiş edirəm ki, gəlsinlər, ayın sentyabrın 20-sində Ər və Arvad komediyasına baxsınlar. Nəzr eyləmişəm, iş düşə arvadı boşayam. Of, boşamasam ha, çatlaram, patlaram. Amma bilmirəm ki, nə kələk mən gəlim ona. Teatr dedikdə aktyorların obrazları ilə bərabər onların geyimləri də böyük əhəmiyyət daşıyır. Rəngli parçalar, müxtəlif modellər və s. Səhnə geyimləri burada xüsusi otaqda saxlanılır. Tamaşaçılarımızın nəzərinə çatdırım ki, mən Üzeyir Hacıbəylinin Arşın Malalan tamaşasında Cahan Xala obrazımı oynayacağım. Sizlərə oynayacağım tamaşanın deməli kostyumlarını təqdim eləmək istəyirəm. Bu, Cahan xalanın tamaşanın birinci hissəsində geyinilən deməli, paltarıdır. Bu isə ikinci hissədə geyinilən paltardır. Mən adətən 40 ilə yaxındır bu teatrda çalışıram. Hər dəfə də tamaşa öncəsi gəlirəm. Paltarlarımı, əlbəsələrimi, hamısını deməli, yoxluyuram. Hər şey öz yerində olmalıdır. Bir sözlə, yeni mövsümdə teatr sevərləri maraqlı səhnə əsərləri gözləyir. Yaradıcı heyətin il ərzində ölkə hüdudlarından kənarda müxtəlif tamaşalarla çıxışı da gözlənilir. Aydan Əliyeva, Emin Tağıyev, Çinarə Vaqif, Tilisər. Səhərin ən dadlı hissəsinə gəldik, mətbəx rubrikasına və bugünkü yeməyimiz tərəvəz içi can ətidir. Əslində, mən bu yeməyi hazırlamamışam və düşünürəm, yeməmişəm, amma tərəvəz içi can ətindən bükmə yemişəm. Bilmirəm, indi təqdim olunacaq yemək nə dərəcədə ona uyğundur, maraqla izləyəcəm.
Mən düşünürəm ki, əslində can əti elə bir hissədir ki, onu hazırlama qaydası da o qədər də asan deyil. Onu düzgün hazırlamaq lazımdır ki, o nə tez qurusun, nə də ki, yəni ən azından dadlı olsun da. Bunun üçün də mütləq mətbəxtə xüsusi bir proseslər var ki, onları keçməlidir. Yəni, baxaq, görək, tərəvəz 2 can əti necə olmalıdır? Yəni, biz onu necə hazırlamalıyıq? Gəlin, eşidək və baxaq, görək bizim mətbəx rubrikamızda. Sabahınız xeyir olsun. Aşbazımız Dilara xanımla birlikdəyik. Sabahınız xeyir, Günel xanım. Sabahınız xeyir. Xoş gəlmişsiniz bizim Dirşah məkanımıza. Təşəkkürlər. Çox sağ olun. Və bizim üçün də hazırlayırsınız bu gün Dilara. Sizin üçün bugün tərəvəzi can əti hazırlayacağım. Aha, və ərzaqlarımızı da sayıram. Ərzaqlarımız can əti olacaq. Pomidor, soğan və bir də badımcan. Soğanla, bəli, can əti qovrulacaq. Aha. Badımcan qızarılacaq yağda və pomidor. Ərzaqlarımızı doğradıq, hamısı hazır oldu. Təbii ki, keçirik mətbəx hissəyə bişirməyə. Buyuruq. Buyuruq. Tərəvəzli can ətimiz hazır oldu ekran başına. Biraz da yaxın əyləşin, çünki dadına baxdıq. Mən ümumiyyətlə ət yeməklərini çox sevirəm. Can əti ilə bişən yeməklər də bir ayrı ləzzətli olur, amma bir də Dilarə xanımın əlindən çıxarsa o yemək çox gözəl ləzzətli olur. Təşəkkürlər Dilarə xanım, əllərinizə sağlıq. Siz sağ olun. Bizi izləməyə davam edin. Tele Səhərin mətbəxində hər zaman bizdən təzə yeməklər gözləyin. Sağ olun, sabahınız xeyirli olsun. Bir daha hər birinizi salamlayırıq, əziz tamaşaçılar. Bugün Milli Musiqi günüdür və dahi bəstəkarımız Üzeyir Hacıbəyovun doğum günüdür. Və nə xoş, nə sevindirici haldır ki, Üzeyir Hacıbəyovun Şuşadakı ev muzeyi də artıq ziyarətçilərin ixtiyarına veriləcək. Amma biz bugün Bakıdakı ev muzeyini ziyarət eləyəcəyik və oradan canlı bağlantımız olacaq. Bir daha hamını təbrik edirəm və bugün bizim bağlantımız Şamil Əzizbəyov küçəsindən keçiriləcək. Çünki ev muzeyi orada yerləşir və təsəvvür edin ki, hətta dahi Üzeyir Hacıbəyovun orada çox gözəl işləri var idi ki, təqdim olunacaq indi canlı bağlantımızda. Eyni zamanda Koroğlu operası belə, məsələ, o evdə bəstələnib. Bəli, bəstəkarımız 1915-42-ci illər arası o evdə yaşayıb. İndi təsəvvür eləyin ki, orada necə gözəl əşyalar, bəstəkarın istifadə elədiyi, bəstələdiyi, belə deyim, masası, hər şey, yəni çox oranın gözəldir. Oranın xüsusi bir ap havası var. Ap havası var, bəli. Gəlin elə əməkdaşımız Günlara qoşulaq. Günlar canlı bağlantıdadır. Salam Günlar, sabahın xeyir olsun. Sabahın xeyir olsun. Buyur, söz səndədir. Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar və studiyada bizi izləyən aparıcılarımız. Hər birinizi salamlayırıq. Bugün sentyabr ayının 18-i çox gözəl və xüsusi bir gündür. Xalqımız musiqi gününü qeyd edir. Nəyə görə bugün? Çünki bugün bugünün adı dahi bəstəkar musiqimizə əvəzsiz xidmətləri olmuş Üzeyir Hacıbəylinin doğum günü ilə bağlıdır. Biz elə onun doğum günündə dahi bəstəkarın Bakıda yerləşən ev muzeyindəyik. İstərdim muzey haqqında elə
daha bəstəkarımız haqqında da daha ətraflı məlumatı bizə muzeyin direktoru, xalq artisti Sərdar Fəracov versin. Sərdar müəllim, salam, sabahınız xeyir olsun. Bir musiqi adamı kimi sizi də təbrik edirik bu özəl, gözəl günlə bağlı. Nələr demək istərdiniz, nə məlumat vermək istərdiniz bizə bu günlə bağlı? Sizə təşəkkür edirəm. Bizim ana televiziyamıza təşəkkür edirəm ki, belə bir gözəl gündə dahi bəstəkarımızın ad günündə bizimlə bərabərsiniz. Doğrudan sevincli gündür. Azərbaycan musiqi mədəniyyətini necə deyərlər, heçdən var eləyən dahi bəstəkarımızın, əlbəttə onun həyatı ilə, onun əlləri deyən hər bir şey bizim üçün çox qiymətlidir. Biz bugün onun ev müzeyindeyik ve onun yazı masasının yanında dayanmışıq. Elbette bu gördüğünüz bütün eşyalar bəstəkarın sağlığında, yaradıcılığıyla məşğul olarken, bu stolun arkasında işleyerken onun istifadə etdiyi ləvazimatdır, yazı ləvazimatı. Onun eynəyini görürük, saat görürük, Çaykovskinin küçük heykəlini görürük. Dahi bəstəkarın sonuncu əsəri yarımçıq qalmış Azərbaycan simfonik poemasını biz görürük. Dahi bəstəkarımızın rəyəli əlbəttə çox necə deyərlər əlamətlər hadisələrin şahididir. Koroğlu operası bu rəyəlin arxasında yazılıb. Sevgili Canan, Sənsiz, Nizami kantatası 1915-ci ildən 42-ci ilə qədər 27 il bəstəkar bu evdə yaşamışdır. Sonra da məlumdur ki, indi Nizaminin heykəli olan bağın arxasında yerləşən monolit deyilən evdə ömrünün son 5-6 ilini yaşamışdır. Ancaq bu ev bəstəkar üçün çox sevdiyi ev idi. Çünki böyük əsərləri burada yaranmışdı. Ona əziz idi və bizim üçün də çox əzizdi. İstədim son olaraq deyərsiniz ki, muzeyə belə deyim də, neçənci ildən bura ev muzey kimi fəaliyyət göstərir? Hərçənd dahi bəstəkarımız vəfat edəndən 3 aydan sonra hökumətin qərarı var idi. Lakin muzeyin açılışı 1975-ci ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə keçirildi. 75-ci ildə noyabr ayında 20-sində bu muzey açılış oldu və bu, bizim ilk ziyarətçimiz də Heydər Əliyev oldu. Ümumiyyətlə, hamımız bilirik ki, Heydər Əliyev Üzeyir Hacıbəylini çox sevirdi, yüksək qiymətləndirirdi. 1995-ci ildə dahi bəstəkarın 110 illiyi münasibəti ilə Heydər Əliyev ümumi prezident kimi sərəncamı oldu ki, dahi bəstəkarımızın doğum günü, musiqi günü, musiqi bayramı kimi bütün ölkəmizdə qeyd olunur. Təşəkkürlər Sərdar müəllim, bir daha təbrik edirik sizi bu gözəl günlə bağlı və bütün musiqi sevənləri, xüsusilə də Azərbaycan musiqisini sevənləri bu gözəl gün münasibəti ilə təbrik edirik. Qeyd edim ki, hazırda da biz muzeydə olduğumuz anda da tələbələr, şagirdlər bura axın edirlər. Mənim bugünlük burdan sizə çatdıracaqlarım bunlar idi. Sözü ötürmək istəyirəm studiya aparıcılarımıza. Təşəkkürlər. Təşəkkür edirik Gülnar, çox sağ ol. Səhər tezdənən elə elədin ki, biz də istədik ki, birazdan gedək o muzeyə bir səfər edək, bəli. Ona görə də, hörmətli Teleseyər tamaşaçılarımız, əgər vaxtınız varsa, bugün böyük məmuniyyətlə bir gedin, siz də bax bu musiqi bayramına bir rəng qatın. Bəli, əziz kitabsevərlər, əslində yeri gəlmişkən bugün həm də oxu rubrikamızda Üzeyir Hacıbəyovun yaradıcılığına həsr olunmuş onun seçilmiş əsərlərini təqdim eləyəcək. Çünki Üzeyir Hacıbəyov dahi bəstəkar olmaqla yanaşı, eyni zamanda publisist, dramaturq və musiqi şunasdır. Və izləyəcəyimiz sujetdə onun ən çox məşhur və seçilən əsərlərinin təqdimatı olacaq. İzləyək. Üzeyir Hacıbəyli seçilmiş əsərləri. Bu kitabda Azərbaycanın dahi oğlu, tanınmış bəstəkar Üzeyir Hacıbəylinin bir çox məqalələri, satiraları, açıq məktubları, oçerkləri yer alıb. Bu kitabı oxumaqla biz Üzeyir Hacıbəylinin təkcə musiqiçi yox, həm də ədəbiyyatçı və necə bir qələm sahibi olduğu ilə tanış olacaq. Və burada çox maraqlı bir cümlə var. İstəyirəm o cümləni sizinlə bölüşüm. Bəşəriyyət tarixində elə şəxslər var ki, onlar özləri üçün anadan olmayıblar. Bəlkə bütün xalqa və hətta ümum insaniyyətə xeyir gətirmək və tərəqqisinə səbəb olmaq üçün yaranıblar. Bu cür adamlar nəinki sağlığında, bəlkə öləndən sonra da
cemaata menfaat verirler. Bu sözler Üzeyir Hacıbəyliyə aiddir, ama biz bugün bu sözleri hem de elə Üzeyir Hacıbəylinin özüne aid edirik ve 18 sentyabr her il Azerbaycan'da Milli Musiqi Günü kimi qeyd olunur. Biz bu kitabı oxumaqla Üzeyir Hacıbəylini yeniden kəşf edəcəyik. Bəli, əziz Teleseher izleyicileri, biz artık 3. saatimizi da yavaş-yavaş yekunlaşdırmaq üzereyik. Bugün bir daha qeyd edelim ki, Milli Musiqi Günüdür və mümkün qədər sizə maraqlı informasiyalar çatdırmağa çalışdıq. Eyni zamanda onu qeyd edim ki, həmişə də bizim şuarımız odur ki, əsas odur ki, keyfiyyətli musiqi qulasaq, əsl üzeyrə qulasaq, çünki bu bizə çox lazımdır, bu bizim milli irsimizdir, bizim milli dəyərimizdir ki, biz onu hər yerdə təbliğ etməliyik. Və onu da qeyd edək ki, sağlaşmamışdan öncə, əslində çox maraqlı bir rubrikamız, sevdiyimiz qızıl fon təqdim olunacaq. Bəli, ənənəvi qızıl fondumuz təqdim olunacaq və qızıl fondda Hüseyin Ağa Hadıyevin Bir Xumar Baxışla əsəri çox təqdim olunacaq. Ifadə. Ümumiyyətlə, Hüseyin Ağa Hadıyev səhnəyə çıxmazdan öncə, yəni bir çox televiziya, radio dəvətləri alırdı və onun geyiminə və saç düzünə bir çox iradlar bildirilirdi və sənətkarı çox əsəbləşdirirdi bu mövzu. Onu vadar edirdilər ki, mütləq şəkildə kostyum geyinməlisən, uzun saçlarını kəsməlisən və hər dəfə də etiraz edirdi. Mən həmişə demişəm, istedadlı insanı, ümumiyyətlə, incəsənət adamı sıxmaq olmaz. Çalışın ki, onlara əksinə şərait yaradın ki, onlar rahat öz işlərini görsünlər və bizə çox gözəl mahnılar təqdim etsinlər. Yeri gəlmişkən, bu mahnı Bir Xumar Baxış var, bir sıra ifaçı var, ifa edir. Şövkət Ələkbərova, İlhamə Quliyeva, Fora Kərimova. Hər kəs də, hər biri bizim üçün çox gözəl ifa edib. Amma bu dəfə biz məhz Hüseyin Ağa Hadıyevin 1974-cü ildə yazılmış Bir Xumar Baxışla əsəri ilə səhərimizi yekunlaşdırırıq. Əziz tamaşaçılar, yeni oyananlar, bir daha sabahınız xeyir olsun, gününüz uğurlu olsun. İşə gedənlər, İş dalıca gedənlər, artıq dərsə gedənlər demirəm, yaxşı çünki onlar artıq dərsdədirlər. Qulasın, zövq alın və düşünürəm ki, gününüz də uğurlu, gözəl keçəcək. Sağolaşaq. Sağolaşaq. Bizi sosial şəbəkədən izləməyi də unutmayın. İnstagram və YouTube hesabımızdan. Özünüzə çox yaxşı baxın. Sabah eyni vaxtda, eyni saatda görüşmək ümidilə. Hələlik. Çiçəklər açmasa gələrsən yaz gələr, çiçəklər açmasa gələrsən yaz gələr, üfüqlər tutulsa gülərsən göy gülər, qəzəblə qışqırsan ulduzlar tökülər. Baxışla yaz, saadet baxışla, bir xumar baxışla yaz, saadet baxışla. Yenə geldin sen, baxıb gülün sen, bahar geldi, güller açtı, çaylar daşdı, nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sənə. Yenə gəldin sən, baxın gülün sən, bahar gəldi, güllər açdı, çaylar daşdı, nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sənə. Çiçəklər açmasa yaz, gələrsən yaz gələr. Çiçəklər açmasa yaz, gələrsən yaz gələr. Kənara baxarsan, baxarsan gözündə od yanar, üzümə baxarsan ürəyin talanar, bu aləm başıma dolanar dolanar.
bağışlayan, saadet bağışlayan, bir kumar bağışlayan, saadet bağışlayan. Yine geldin sen, bakıp güldün sen, bahar geldi, güller açtı, çaylar daştı, nəğme koştu, çaylar daştı, nəğme koştu sənə. Yenə geldin sən, baxıb güldün sən, bahar geldi, güller açtı, çaylar daştı, nəğme koştu, çaylar daştı, nəğme koştu sənə. Çiçəklər açmasa ya, gələrsən yaz gələr. Çiçəklər açmasa ya, gələrsən yaz gələr.